Yadındadır, payız idi. Yadındadır o ilk baxış. Baxışından elə çaşdım, sənə qaçdım. Azca ayağım büdrədi, mənə güldün. O payız, o gülüşünlə çiçək açdım. O payız dünya gözümdə qızlıq, qadınlıq taxtıydı. Sənə niyə inanmışdım? Mənə gülüm deyəndə sən, güllərin solan vaxtıydı, yadındadır. Uzağa baxıram, deyərdim mənə. Uzaq görən deyilənmiş. Gözləmədiyim tərəflərdən gəldin, amma gözlədiyim tərəflərdə yoxsan indi. O istəyin, o həvəsin, o payızdan bu payıza qayıdar mı bir də geri? Özün doldura bilmirsən xəyalın dolduran yeri.